Yaxın 5 ildə Qarabağ Universitetində tələbə sayının 5000-ə çatdırılması planlaşdırılır. Bunu Elm və Təhsil Naziri Emin Əmrullayev keçirdiyi briefingdə deyib. Onun sözlərinə görə yeni tədris ilində ilkin mərhələdə 1000 tələbə qəbul olacaq. Nazir təhsil verənlərin sertifikatlaşdırılması prosesindən də danışıb. Artıq 32 min nəfər təhsil, deməli işçi, təhsil verən müəllim sertifikasından keçib, onların 24 min nəfərinə 10% əlavə, 8 min nəfərinə, yəni 32 minə 35% əlavə verilib. Bu proses bu ildə davam edəcək. Riyaziyyat Azərbaycan dili rus bölməsində və xarici fənləri üzrə müəllimlərin sertifikasiyası aparılacaq. 2026-cı ildən 215 milyon müəllimlərin maaşına əlavələr nəzərdə tutulur. Ümumilikdə bu məbləğ təxminən 500 milyon manat civarında olacaq. Bu əmək haqqı deyil, bu əmək haqqılara olan əlavələrdir. Yəni hər bir müəllimin nəticəsindən asılı olaraq bu əlavələr ediləcək.